Her birinizi selamlayıram. Bugün 7. sınıf dersliğinden bağlayıcı mövzusunu izah edeceğim. Bağlayıcı hakkında məlumat verim, sonra bağlayıcılarla bağlı tapışıqları izah edeceğim. Şöyle, ümumiyyətlə bağlayıcı nədir? Onun hakkında danışaq. Bağlayıcı köməkçi nitqsələrindən biridir. Yəni, köməkçi nitqsələrini biz əvvəlki dərslərdə öyrənmişdik, yəni keçmişəm. Qoşmanı keçmişdi, köməkçi nitqsələrindən indi isə bağlayıcı haqqında danışırıq. Bağlayıcı cümlə üzvlərini və cümlələri bir-birinə bağlayan köməkçi nitqsəsidir. Yəni, diqqətli olaq, cümlə üzvlərini və cümlələri bir-birinə bağlayır və onlar arasında əlaqə yaradır. Sonra bağlayıcılar haqqında kitabda çox az məlumat verilib. Ona görə də gəlin bağlayıcılar haqqında mən ətraflı sizə məlumat verim. Bağlayıcılar sintaktik vəzifəsinə görə iki qrupa bölünür. Qeyd edirik. Bağlayıcılar sintaktik vəzifəsinə görə iki qrupa bölünür. Birinci qrup tabesizlik. İkinci qrup tabellik bağlayıcıları adlanır. Şalar, indi gələk tabesizlik bağlayıcıları haqqında danışaq. Tabesizlik bağlayıcıları nədir? Tabesizlik bağlayıcıları həmcins üzvlər və tabesiz mürəkkəb cümlənin tərkibində işlənir. Tabesiz bağlayıcıların 6 növü var. Gəlin o növlər haqqında sizə danışam. Birinci növü birləşdirmə bağlayıcısıdır. Birləşdirmə bağlayıcısı və ilə. Uşaqlar, və bağlayıcısı həm həmcins üzvləri, həm də tabesiz mürəkkəb cümlənin tərkib hissələrini bir-birinə bağlayır. İlə isə yalnız həmcins üzvləri bir-birinə bağlayır. İndi gəlin ilə haqqında biraz danışaq. Çünki ilə həm qoşma kimi işlənir, həm də bağlayıcı kimi. Əgər iləni və ilə əvəz edə biliriksə, deməli bağlayıcıdır. Yox, əgər iləni və ilə əvəz edə bilmiriksə, deməli qoşmadır. Məsələn, deyirsən ki, Ayten ilə Əli dərsə getdi. Ayten ilə, şalar burada ilə var, düzdür. İndi gəlin görək, bunu və ilə əvəz edə bilirikmi? Əgər əvəz edə bilsək, demək ilə bağlayıcıdır. Əvəz edə bilməsək, o zaman qoşma olacaq. Ayten və Əli deyə bilirik. Yəni, iləni və ilə əvəz edə bilirik. Deməli, ilə burada nədir? Bağlayıcı. Aydın demiş olar. Sonra şuralar keçək qarşılaşdırma. İkinci növümüz qarşılaşdırma bağlayıcılarıdır. Qarşılaşdırma bağlayıcıları amma, ancaq, lakin, halbuki isə fəqət. Üçüncü növümüz gəlir bölüşdürmə bağlayıcıları. Hansılardır? Ya,
ya da ki veya veyahut gah gahda gahdaki ister istərsə istərsə də bunlar bölüşdürmə bağlayıcılarıdır. Dördüncü növümüz iştirak bağlayıcısı. İştirak bağlayıcıları hansılardır? Həm də hətta ha belə nəinki eləcə də o cümlədən, o sıradan da də həmçinin. Bunlar iştirak bağlayıcıdır. Beşinci növümüz İnkarlıq bağlayıcıları. Hansılardır? Nə, nədə, nədəki, altıncı növümüz aydınlaşdırma bağlayıcıları. Yəni ki, məsələn, bunlar aydınlaşdırma bağlayıcıları sayılır. Uşaqlar, bu dediklərim tabesiz bağlayıcılar idi. Bağlayıcıların ikinci növü nə idi? Tabellik bağlayıcıları. İndi gəlin, tabellik bağlayıcıları haqqında sizə danışım. Tabellik bağlayıcıların 4 növü var. Birinci növümüz şərt bağlayıcıları. Şərt bağlayıcıları hansılardır? Əgər, hərgah, indiki, madam ki, bir halda ki, bunlar şərt bağlayıcılarıdır. Səbəb bağlayıcıları. İkinci növ səbəb. Çünki ona görə ki, ondan ötürü ki, buna görə də, onun üçün ki. Üçüncü növümüz güzəşt bağlayıcıları. Hansılardır? Hərçənd, hərçənd ki, dördüncü növümüz, yəni sonuncu növümüz, aydınlaşdırma bağlayıcıları. Hansılardır? Ki, belə ki. Uşaqlar, əslində aydınlaşdırma bağlayıcıları həm tabelilik, həm də tabesizlik bağlayıcıları variantıdır. Yəni, tabesizlik bağlayıcının da aydınlaşdırma növü var, tabelilik bağlayıcıların da aydınlaşdırma növü var. Bunu fərqləndirmək üçün, yəni sadəcə öyrənirik ki, məsələn, tabesiz bağlayıcılar, yəni tabesiz bağlayıcının aydınlaşdırma növünə, yəni ki, məsələn aiddir, amma tabelik bağlayıcılarının aydınlaşdırma növünə ki, belə ki, bağlayıcıları aiddir. İndi gələk tapşırıqları işləyək uşaqlar. Mətində göy rənglə verilmiş nöqtələrin yerinə belə ki, lakin, ki, odur ki sözlərinə uyğun gələni artırmaqla mətnin həmin hissəsini bir daha oxuyun. Gəlin həmin hissəni oxuyaq və uyğun olan bağlayıcıları artıraq. Beləliklə, yeni təqvim yarandı. Lakin, sonralar daha ciddi hesablamalar nəticəsində
məlum oldu ki, yəni burada birincidə 2 bağlayıcısı uyğun gələcək. Bir ilimiz əslində 365 gün 5 saat 48 dəqiqə 46 saniyədir. Adama elə gəlir ki, il üçün 11 dəqiqə 14 saniyənin böyük əhəmiyyəti olmaz. İndi ikinci cümləyə baxaq, bunu tam oxuyaq və həmin nöqtəyə baxaq. Lakin sonralar daha ciddi hesaba məcəsində məlum oldu ki, hə bunu oxumuşuq. Adama elə gəlir ki, il üçün 11 dəqiqə 14 saniyənin böyük əhəmiyyəti olmaz. Lakin ikinci nöqtənin yerinə lakin sözü yazılacaq. Lakin insanlar göstərir ki, bu kiçik zaman kəsiyi təqvimdə hər 400 ildə təxminən tutqanın artıq qalmasının səbəb olur. Bunu nəzərə alaraq 1582 ildə Roma babası 13-cü Qriqori təqvimdə yeni düzəliş etdi. Belə ki, onun göstərişli təqvim 12 gün qabağa çəkildi. Yəqin ki, sizi bu göy xəttizi çaşdıracaq, amma çaşdırmasın. Çünki bizdən göy nöqtələrin yerini soruşur. Yəni fikir verin tapşırığa, diqqət edin tapşırığa. Verilmiş nöqtələrin yerinə uyğun gəlin. Şərt deyib onların hamısını uyğunlaşdırasan. Hansı uyğun gedir onu seçməlisən, bir nöqtələrin yerinə. Gördüyünüz kimi mən nöqtələrin yerinə uyğun sözləri yerləşdirdim. İkinci tapşırığımıza baxaq. Verilmiş bağlayıcılardan istifadə etməklə cümlələri bərpa edin. Qafur dərhal hiss etdi ki, yəni burada ki olacaq. Hiss etdi ki, komandirin ona ehtiyacı var. İkinci cümləmizə baxaq. Məhəmməd qışda da burada olmuşdur. Ancaq bu gözəlliyə fikir verməmişdir. Yəni ikinci nöqtələrimizin yerinə ancaq sözü uyğun gedəcək. Yəni ancaq bağlayıcısı. Ağıl məntiqlə düşünməyi bacaran insan mənasız işlərə baş qoymaz. Ağıl və məntiqlə düşünməyi və bağlayıcısı uyğun gedəcək. Çünki birləşdirməlidir. İki sözü birləşdirməli. Məsələn, burada fikirlər bir-birindən ziddi. Ona görə burada qarşılaşdırma bağlayıcısı olmalıdır. Bütün nitqisələri o cümlədən, köməkçi nitqisələri müəyyən qramatik mənaya malikdir. Yəni, bütün nitqisələri və köməkçi nitqisələrində iştirak etdiyinə görə biz burada iştirak bağlayıcısı, yəni o cümlədən bağlayıcısını əlavə etməliyik. Müəllim Orxanı cəzalandırdı, halbuki günahkar Samir idi. Burada da fikirlər ziddiyyətlidir, ona görə də halbuki bağlayıcısı uyğun gəlir. Növbəti tapşırığımıza baxaq. Cümlələri dəftərinizə yazın, bağlayıcıların altına xətt çəkin. Siz bunu dəftərinizdə yazmalısınız. Bağlayıcılar hansılardır uşaqlar? Məsələn, azadlıq xorma deyil, yetişməsini gözləyəsən. Xorma deyil ki, ki burada bağlayıcıdır, aydınlaşdırma bağlayıcısı. O vaxtda ya şah ölə, ya da eşək. Ya da, hətta növündə istədiyim ya da bölüşdürmə bağlayıcısıdır. Həmişə sülh tərəfdarı ol, amma müharibəyə də hazır ol. Uşaqlar, bu cümlədə ziddiyyətli fikirlərdir və bağlayıcımız hansıdır? Amma. Xoşbəxtliyin yolu zəhmət ilə cəsarətdən keçir. Zəhmət ilə cəsarət. İki fikri, iki sözü bir-birinə bağlayıb. İlə, birləşdirmə bağlayıcısı. Namaz qalarkən onu uzatmaq istəyirəm. Lakin kiçik bir uşağın ağlamasını eşidəndə namazımı uzatmıram. Çünki onun ağlar səsini eşidən ananın nə hala düşdüyünü çox yaxşı bilirəm. Lakin, fikirlər burada ziddiyyətlidir və lakin bağlayıcısı işlənib, lakin də qarşılaşdırma bağlayıcısıdır. 6. Düşüncələrimizi zorla başqalarına qəbul etdirmək həm faydasız, həm də günah işdir. Həm də. Burada həm də növü nədir uşaqlar? İştirak bağlayıcısıdır. 12-ci tapşıra baxaq. Hansı cümlələrdəki bağlayıcıları bir-birinə əvəz edə bilər?
Uşaqlar, 12-ci tapşırıqda siz nə etməlisiniz? 12-ci tapşırıqda nə tələb edir? Burada cümlədə eyni funksiya daşıyan bağlayıcılar aşkar edilməlidir. Məsələn, baxın, sizə izah edeyim. Birinci cümləyə baxaq. Şeirdə və ya musiqidə də elmə rast gəlmək olur. Buradakı bağlayıcımız hansıdır? Və ya, düzdür. Və yanın növü nədir? Və ya bölüşdürmə bağlayıcısıdır. Düzdür. Deməli, biz ona uyğun bağlayıcı tapmalıyıq. Yəni, eyni funksiyanı daşıyan, yəni başqa bir cümlədə də, variantlarda da iştirak bağlayıcısı olan cümlə seçməliyik. Üzr istəyirəm, bölüşdürmə bağlayıcısı. Baxırıq B variantına. Bir dövləti siyasi yaxud iqtisadi cəhətdən təcrid etmək blokada adlanır. Burada yaxud da bölüşdürmə bağlayıcısıdır. İkinci cümləyə baxaq, yəni 1-ə B gedir. Qeyd edim bu siz üçün. 1 B. B-ni də yazıram yanında 1. Yəni siz bunu dəftərinizə qeyd edin ki 1 B. Yəni və ya yaxud. 2-də. Bu problemlə tarix elminin bir çox sahələri, o cümlədən arxeologiya məşğuldur. Buradakı bağlayıcımız hansıdır? O cümlədən. O cümlədənin növü nədir? İştirak bağlayıcısı. Deməli, digər variantda seçdiyimiz cümlədə də iştirak bağlayıcısı iştirak olmalıdır. Baxırıq. D variantını oxuyaq. Bir çox ad bilirən sözlər. Eləcə də coğrafi adlar həmişə böyük hərflə yazılır. Eləcə də. Eləcə də nədir? İştirak bağlayıcısıdır. Deməli, 2-yə uyğun gedir. D. D-ni yazında yazıram 2. Burada da yazıram 2. Sonra, yəni, yəqin ki, baxın. 1, B, 2, D. 3-də baxırıq. Göyçək Fatma ilə qardaşı meşədə azdılar. Üzr istəyirəm, meşədə azdılar. Burada uşaqlar, bağlayıcımız hansıdır? İlə. Düzdür. İlə birləşdirmə bağlayıcısıdır. Deməli, biz elə bir variant seçməliyik ki, orada da birləşdirmə bağlayıcısı olsun. Baxırıq A variantına. Geriliyin əsas səbəbi elm və mədəniyyətə lazımi qiymət verilməməsidir. Buradakı və-yə baxaq. Və nədir? Birləşdirmə bağlayıcısı. Fikir verək. 3-də də birləşdirmə bağlayıcısı var. A-da da birləşdirmə. Deməli, 3-ə A variantı uyğun gedir. Yazıram burada 3. Burada da, yəni yazıram ki, əslində 3 A. Sonra 4-də. Kəşf etmək hamının gördüyünü görmək, lakin heç kəsin ağlına gəlməyəni düşünmək deməkdir. Bağlayıcımızı tapaq, lakin. Lakinin funksiyası nədir? Qarşılaşdırma bağlayıcısıdır, düzdür. Baxırıq C variantına. Biz kim olduğumuzu bilir, fəqət kim olacağımızı bilmirik. Buradakı bağlayıcımız hansıdır? Fəqət. Fəqət də qarşılaşdırma bağlayıcısıdır. Deməli, 4-ə uyğun gedir C variantı. 13-cü tapşırığa baxaq. Aşağıdakı aforizmlərə münasibətinizi bildirin və isə bağlayıcısına dair suallara cavab verin. Aforizmi oxuyaq. Qorxaqlar taleyə təslim olur, cəsurlar isə taleyi təslim edir. Əslində bu aforizmin bir çətinlik yoxdur. İnanıram ki, özünüz onu münasibət bildirə bilərsiniz. Yəni, hər bir şagird burada öz münasibətini bildirməlidir. Məsələn, mən bunu buradan izah elədim. Mən öz münasibətimi bildirərəm. Məsələn, hər bir şagird öz münasibətini bildirir. Məsələn, bu aforizmdə nəyi anladıq? Yəni, bir qorxaq insan öz taleyinə təslim olur nə deməkdir? Yəni, heç nə çalışmır, heç nə etmir, başına nə gəlir, hamısını taleyi ilə əlaqələndirir. Mənim qismətimdə belə imiş, belə olmalıymış kimi cümlələrlə əlaqələndirir və onu qəbul edir. Yəni, təslim olur öz həyatına, taleyinə. Amma cəsurlar isə öz taleyinə təslim olmur. Yəni, onlar mənim qismətimdə varmış, mənim taleyimdə varmış cümləni işlətmirlər. Daim çalışırlar, öz taleyini, öz qismətini özü yazırlar. 2-də. Nadanlar elmə həqarətlə baxır, savadsızlar ona heyran olur. Müdriklər isə ondan bəhrələnirlər. 3-cü incəsənət mən elmizə biz deməkdir.
Bunları da özünüz, yəni öz münasibətinizi bildirəcəksiniz burada. Yəni burada çətinli bir şey yoxdur. İsə bağlayıcısı hansı bağlayıcılarla sinonim sayıla bilər? Sizin çətinlik çəkdiyiniz bunlar olar. Qayda ilə bağlı izahları verim. Suallardır. İsə ilə bağlı suallara cavab verin deyir. Uşaqlar, hansı bağlayıcılar sinonim sayıla bilər? Uşaqlar, yadda saxlayaq ki, isə bağlayıcısı, amma, ancaq, lakin, fəqət, bağlayıcıları ilə sinonim sayıla bilər. Çünki isə bağlayıcısı qarşılaşdırma bağlayıcısıdır və bunların hər biri də qarşılaşdırma bağlayıcısı olduğuna görə bunlarla sinonim sayılır. İkinci sualımıza baxaq. İsə bağlayıcısının cümlədə işlənməsi digər bağlayıcılardan nə ilə fərqlənir? Uşaqlar, fərq odur ki, adətən bağlayıcılar əlaqə yaratdıqları cümlələr və cümlə üzvlərindən əvvəl işlənir. İsə bağlayıcısı əlaqə yaratdığı sözlərdən sonra işlənir. Hətta sizə nümunə də gələk yazaq. Məsələn, hamı ilə görüşdüm. Səni görə bilmədim. Hamı ilə görüşdüm. Ancaq səni görə bilmədim. İkinci cümləmi yazaq. Hamı ilə görüşdüm. Qısa yazıram, yerim yoxdur. Görüşdüm. Səni isə görə bilmədim. Fikir verirsiniz uşaqlar, burada ancaqdır, burada isədir. Yəni bağlayıcılar əlaqə yaratdığı cümlələr və cümlə üzvlərindən əvvəl işlənir. Ancağın əlaqə yaratdığı cümlə hansıdır? Səni görə bilmədim. Ondan əvvəl işlənib. Düzdür. Amma isə isə əlaqə yaratdığı sözlərdən sonra işlənir. Yəni əlaqə yaratdığı sözdən sonra işləyib. Gördüyünüz kimi belə. Belə dostlar, bugünlük dərsimiz bu qədər. Dərsimiz biraz uzun çəkdi, yəni qaydalar çox olduğuna görə mən də ətraflı izah eləmək məqsədi ilə bir-bir izah elədim sizə. İnanıram ki, sizə də faydalı oldu. Fikirlərinizi rəy bölməsində yaza bilərsiniz. Bir də məndən çox tez-tez yazırsınız ki, müəllim 7-ci sinif videolarını nə vaxt paylaşacaqsınız. Uşaqlar, bunu yəni bilmək üçün siz kanala abunə olub bildiriş düyməsini açmalısınız ki, mən hər paylaşım eləyəndə siz xəbərdar olmalısınız. Çünki məni nəzərə alın ki, mən bir nəfərəm, amma siz isə çoxsuz. Yəni, bir-bir hamınıza xəbər edə bilmirəm ki, mən video paylaşmışam. Aydındır. Ona görə də, əgər bu video sizə faydalı olduğunu düşünürsünüzsə, istəyirsinizsə, kanala abunə olub bildirişi açmalısınız. Belə dostlar, sağ olun.